Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi strateji yol xəritəsinin kommunikasiyasını həyata keçirir. Bu baxımdan Microsoft kimi dünya nəhənginin Azərbaycandakı islahatlar prosesində daha yaxından iştirakı, həmçinin innovativ inkişafa dəstək verməsi aparılan iqtisadi siyasətə etimadı daha da gücləndirir. Tərəflər telekommunikasiya və informasiya texnologiyalarının inkişafına dair strateji yol xəritəsinə töhfə vermək üçün əməkdaşlığa başlayır. Bununla bağlı əməkdaşlığa dair memorandumun imzalanması mərasimində mərkəzin icraçı direktoru Vüsal Qasımlı dedi ki, bu saziş həm də xarici investorlara Azərbaycana daha çox sərmayə yatırmaq üçün bir mesajdır. Bugünkü anlaşma memorandumu çərçivəsində bilavasitə ilk növbədə strateji yol xəritələrinin daha geniş miqyasda kommunikasiya edilməsi, həm daxili, həm də ki xarici auditoriyalara lazım olan mesajların çatdırılması istiqamətində fəaliyyətin genişləndirilməsi, Microsoft'un təkcə bir investor kimi yox, həm də ki innovativ şirkət olaraq öz tövsiyələrlə, öz təcrübəsinlə dəstək verməsinə istiqamətlənmiş bir əməkdaşlıq formatıdır. Microsoft Azərbaycan şirkətinin baş direktoru Sərxan Həşimov isə bildirdi ki, bu sənədin əsasını Azərbaycan istehsalı olan məhsulların vahid məlumat bazasının yaradılması istiqamətində birgə əməkdaşlıq təşkil edir. Memorandum Azərbaycanda mərkəzlə strateji yol xəritəsi dair olduğu fəaliyyətini həm sistematik, eyni zamanda hər iki tərəfdən daha güclü mütəxəssislərin cəlb edilməsinə gətirib çıxardacaq. İKT sahəsində öz töhfələrimizi Azərbaycanda verməyə davam edirik. Böyük məmnuniyyətlə bunu edirik. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Ziyad Səmədzadə və digər çıxış edənlər də vurğuladılar ki, bu əməkdaşlıq Azərbaycanda informasiya-kommunikasiya texnologiyaları sayəsində real layihələrin həyata keçməsinə imkan yaradacaq. Sonda İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi ilə Microsoft Azərbaycan şirkəti arasında əməkdaşlığa dair memorandum imzalandı. Səidə İntizarqızı, Oqtay Qasımov, Xəbərlər.